Salam dəyərli dinləyicilər, siz yazınçı oxuyar verilişini dinləyirsiniz. Bugünkü buraxılışda sizə Cavid Ramazanovun Sənətin Gücü adlı yazısını səsləndirəcəyik. Dinləyin və dinlədin. Sənət həddindən artıq güclü silahdır. Bəzən heç nəyin tərif edə bilməyəcəyi bir ağırlığı sənət nəinki tərif edir, hətta qaldırıb yerə çırpır, tapdalayıb toza döndərir. Aleksandr Solzhenitsin Arxipelag Qulaq əsəri də Sovet Sosialist Respublikası İttifaqını beləcə qaldırıb yerə çırpmışdı. Bu günlərdə Aleksandr Solzhenitsinin Arxipelag Qulaq əsərini oxuyuram. Əsərin həcmi çox qalın, dili köntüyü olsa da, mövzu baxımından misilsizdir. Oxuduqca sarsılırsan. Sovet Sosialist Respublikası İttifaqı qapalı, totalitar ölkə idi. Ölkə daxilində baş verənlər qalın barmaqlıqlar arxasında sirrə çevrilirdi. Sıravi vətəndaşlar isə yaşadıqları dövlətdə baş verənlərdən bir xəbər ömür sürür, fil qulağında yatırdılar. Günlərin bir günü Arxipelag Qulaq əsərini oxuyan Sovet sakininin hansı hisslər keçirdiyini təsəvvür etmək çətin deyil. Təsir o qədər güclü idi ki, hətta çoxları yazılara inanmaq istəməmişdilər. Əksər Sovet oxucuları əsərdən 1980-lərin axırlarında iş işdən keçəndən sonra əsərinin dağılması ərəfəsində xəbər tutdular. Ona qədər 60-70-ci illərdə SSR-də barmaqla sayılacaq qədər adam əsərin samizdat variantı ilə tanış olmuşdu. Sərt qadağalar ucbatından əsər geniş kütlələrə gedib çatmamışdı. 1970-ci illərdə Arxipelag Qulaq Avropaya gizli şəkildə ötürülüb, müxtəlif dillərdə çap edildikdən sonra Solzhenitsini SSR-dən xalq düşməni kimi qovdular. Həmin dövrdə SSR-də yaşayanların əksəriyyətinin isə baş verənlərdən xəbəri olmadı. Əsər Avropada nəşr ediləndə vəziyyətin bu dərəcə olduğunu heç Avropalılar da güman etmirdilər. Qoca qitədə Lenin, Stalin, SSR kultunun dağılmasına ən vacib səbəblərdən biri də Arxipelag Qulaq əsəri idi. Aleksandr Solzhenitsin 1945-ci ildə Almaniyada səngərdə döyüşərkən həbs olunmuş, sürgün edilmiş, ömrünün bir qismini Sovet əmək düşərgələrində ağlasığmaz şərtlər altında keçirmişdi. Arxipelag Qulaq əsəri də məhz onun kimi günahsız həbs olunan, təqiblərə, işkəncələrə məruz qalan milyonlarla insanın taleyindən bəhs edir. Kitabda zərər çəkənlərin, şahidlərin ifadələri, şəxsi təcrübələrdən ortaya çıxan faktlar geniş şəkildə öz əksini tapıb. Müəllif əsərin ortaya çıxması üçün uzun illər orada-burada gizlənə-gizlənə yazıb. Dostlarının köməyi ilə əlyazmaların surətlərinin çıxarılması və yayılması üçün çalışıb. Həmin dövrlər KGB, Solzhenitsinin tanışlarından olan və əsərin surətinin çıxarılmasını iştirak edən bir qızın izinə düşür. Qız isə əlinə imkan düşən kimi özünü asaraq intihar edir. Çoxları Solzhenitsinin Nobel mükafatına layiq görülməsini siyasi qərar kimi dəyərləndirir. Təbii, burada siyasət də müəyyən qədər rol oynayıb. Amma Nobel dövlət terroruna məruz qalan, maniak diktatorun qəzəbinə tuş gələn milyonlarla insanın bütöv-bütöv xalqların faciəli taleyini gün işığına çıxaran, qan üzərində qurulan imperiyanın maskasını cıran bir yazısıya verilməyib, kimə verilməli idi ki? Əsər bədii cəhətdən zəifdir. Amma bunu yazısı özü etiraf etmişdi ki, Arxipelag Qulaq yüksək bədii ədəbiyyat nümunəsi yox, jurnalistika, dokumentalistikadır. Müəllifin bədii ədəbiyyat nümunəsi kimi İvan Denisovicin bir günü əsəri şedevr hesab edilir. Əsər bir neçə il öncə Azərbaycan dilinə çevrilib. Həm də Arxipelag Qulaq yazarkən onu bədii çərçivəyə salmaq düzgün olmazdı. Bu, əsərin ruhunu, inandırıcılığını itirərdi. Uzun zamana ehtiyac qalmadı. Təqribən 30 il ərzində hər şey öz məntiqi nəticəsini tapdı. Arxipelag Qulaq əsəri ortaya çıxanda, yazısı nifrət obyekti kimi hər cür təhqirə məruz qaldı. Xalq düşməni kimi ölkədən qovuldu. Çox keçmədi, SSR-i dağıldı. 1998-ci ildə isə imperiyanın varisi Rusiyada Solzhenitsin Arxipelag Qulaq əsəri məktəb dərsliklərinə salındı. Tarix sanki yenidən təkrarlanır. İndiki Rusiya SSR-nin balaca, mırıq variantı kimi yenə öz ampulasındadır. Aqressiya, işğalçılıq, təhdidlər, vəziyyət o yerə çatıb ki, bəziləri dünyanın nüvə müharibəsi ərəfəsində olduğunu iddia edir. Şovinizmin, aqressiyanın, təbəqələşmənin kəskinləşdiyi bir vaxtda isə rejissor Zviyaginstevin Leviathan filmi bomba kimi partladı. Bir kilonun bu qədər müzakirə olunması çox az hallarda baş verir. Bəziləri filmə baxdıqdan sonra bu qədər hay-küy nədən yarandığını başa düşmədi. Hə, film çox gözəldir. Operator, aktyor işi əladır. Amma bu elə bir film deyil ki, ətrafında bu qədər söz-söhbət yaransın. Zviyaginstevin digər filmləri bundan yaxşıdır. Rusiyanın əsl iç üzünü açan çox sayda belə film var. Bəs bu film niyə bu qədər müzakirə olunur? Burada nəsə siyasət var. Film haqqında şərhlərin əksəriyyəti bu üslubdadır. Siyasət təbii ki var, həmişə olub və olacaq.
əksini iddia eləmək sadəlövhlük olardı. Bəs həqiqət məsələsi necə olsun? Filmdə həqiqət heç mi yoxdur? Film ictimaiyyətə təqdim olunanda Rusiyada qəzəb fırtınası baş qaldırdı. Əksəriyyət narazı idi. Sıravi insanlar, ictimai, siyasi, mədəni dairələr, patriotlar özündən çıxmışdı. Rusiya Mədəniyyət Nazirliyindən nəyə görə filmi maliyyələşdirdiyi barədə hesabat verməyi tələb edirdilər. Kinoteatrlarda filmin nümayişinə qadağa qoyuldu. Gəzən şahiyələrə görə Bakıda filmin nümayişinə qeyri-rəsmi qadağa qoyulub. Doğrudan da film Bakı kinoteatrlarında indiyədək göstərilməyib. Narazılığın səbəbi o deyil ki, rejissor Rusiyanın əsl iç üzünü ortaya çıxarıb. Filmdə bəhs edilən əyalət insanının bədbəxt taleyi, məmur özbaşınalığı, bürokratik süründürməçilik, polis çopulluğu, korrupsiya, ailədə sosial mühitdəki deqradasiya, din xadimlərinin ikiyüzlülüyü həqiqətdir. Bu sözsüz ki belədir. Sadəcə insanlar Rusiyanın xaricdə belə təqdim olunmasından, filmin Oscar mükafatına ən iddialı namizədlərdən biri olmasından narazıdırlar. Həmişəki giley güzar. Ola bilsin Zvyagintsevin digər filmlərinin Leviathan'dan üstün olduğunu iddia edənlər haqlıdırlar. Amma sənət həm də doğru yerdə, doğru zamanda anlayışı çərçivəsində qiymətləndirilməlidir. Zvyagintsev bu filmini saatlı bomba kimi düz vaxtında qurmuşdu. Film dırnaqarası qüdrətli Rusiyanı ifşa elədi. Çox güman indiki qaranlıq dövrdə nə vaxtsa arxada qalacaq. O zaman məktəb dərsinə salınmasa da, böyük ehtimal Leviathan filminə olan qəzəb də səngiyəcək. Oscar qazansa da, qazanmasa da. Filmi tərifləyənlər, hətta şedevr hesab edənlər olacaq. Çox zaman belə olur. Əvvəlcə coşur, qəzəblənir, hücuma keçirlər. Sonra sakitləşir, düşünür və təqdir edirlər. Sənətə münasibətdə belə qəribə bir yanaşma var. Leviathan filmi güzgüdə təkcə Rusiyanı göstərmir. Ona baxan Azərbaycanlı da problemlərin oxşarlığını, bəzən isə eyniliyini görəcək. Məsələn, əyalət insanını, azgöz, vicdansız məmuru, iki üzlü din xadimini, polis çobudluğunu, süründürməçiliyi, rüşvətxorluğu, ailədəki, sosial mühitdəki problemləri və s. Çox şey oxşardır, eynidir. Yeganə fərq odur ki, ya vəlvələdən, ya zərzərədən Rusiyada dövlət, məzmunundan xəbərsiz də olsa, həqiqi sənət üçün ciddi maliyyə ayırır. Ən əsası filmi qayçılamır və üstəlik orada belə filmləri çəkməyi bacaran rejissorlar var. Bizdə isə yoxdur.